Həzməz dəfar. Mən üzümü dəstəy istəyirəm sizdən. Səsmə səs verin. Bütün valideynlərdən xahiş edirəm, öz uşaqlarınızın adından, öz uşağımın adından xahiş eləyirəm ki, bunu bəyənib paylaşın cəhərlərdə. Go getib ünvanına çatsın. Cənab prezidentimiz, Ali Başkomandanımız İlham Əliyev. Üzümü sizə tuturam. Çox xahiş edirəm bütün valideynlərin adından. Uşaqlarımızın haqqını verin. Uşaq pulu istəyirik. Ona görə ki, sabah 10 ildən sonra uşaqlarımızı hərbi aparanda buyu sağlam vətənə yararlı övlad olsunlar. Mən 2 aydır sosialda sürünürəm, heç kim mənimişmə baxmır. Deyir, sənin adında faytorbağı var, çöl torpağı var. Mən neyinim? 1 ildə oturmuşam evdə, heç bir yerdə işləmirəm. Mən hələ də o evdə otururam. Mənə bəzilər deyir ki, müğənnisən. Onun nəzərə çatdırım ki, mən sponsor shotuna 10.000, 20.000, min, 30.000-ə toyə getməmişəm ki, indi başımın altına qoyam yeyəm. Mən namusla, qeyrətlə gedib toy oxumuşam. Uzatmıram. Heç nə də istəmirəm, cənab prezident. Mən ac qalaram, amma balamın haqqını istəyirəm. Uşaq pulunu istəyirik. Bizi diqqətdə saxlayın.